Gəncə Tayqədimdən Azərbaycanın ən qədim tarixi şəhərlərindən biri olub. Ermənilər namərdcəsinə bizimlə müharibə aparır. Mərdcəsinə müharibə apara bilmirlər. Erməni ordusu, erməni silahlı qüvvələri Azərbaycan ordusu ilə bacarmadığı üçün çox təəssüflər olsun ki, bizim xalqımızın siravi insanlarını nişan alır və onları hədəf obyektinə çevirir. Bizimlə qarşı Gəncə bir daha öz gücünü və əzəmətini sübut etdi. Gəncədə yaşayan bir gənc olaraq şəhərimdə baş verən hadisələrdən qorxmur və çəkinmirəm. Bugün biz hər birimiz bir Azərbaycan gənci olaraq Azərbaycan ordusu ilə fəxr edirik. Hal-hazırki vəziyyətdə biz Gölənböy rayonunda yaşayırıq və müharibə devri olmasına baxmayaraq heç kim torpağından tərpənmir. Bizim ordumuz güclüdür, Azərbaycan xalqı güclüdür, Qarabağı alacaq və Qarabağ bizimdir. Əsgərlərimiz səngərdə, gənclərimiz də sosial şəbəkələrdə informasiya müharibəsi aparır. Bugün bizim Qarabağımız, göz bəbəyimiz düşmən tapdağı altındadır. Ancaq biz bir olub, birlik olub, güclü, qüvvətli ordumuzun arxasındayıq. Mən də hər bir Azərbaycanlı kimi işğal altında olan torpaqlarımızın işğaldan azad olunma xəbərini eşidib çox sevindim və qürur hissi duydum. Ali Baş Komandanımızın möhkəm siyasəti və ordumuzun sarsılmaz gücü ilə biz inanırıq ki, Qarabağımızı işğal altından azad eləyəcəyik. Cənab Prezidentimizin uğurlu siyasəti və güclü ordumuzun sayəsində bizim işğal altında olan torpaqlarımız geri qaytarılacaq və Azərbaycan Respublikasının şanlı üç rəngli bayrağı Şuşada, Xocalıda, Xankəndidə və ümumən bütün Qarabağ torpağında dalğalanacaqdır. Qarabağ tarixən Azərbaycana məxsus olmuşdur. Məxsusdur və məxsus olaraq da qalacaq. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır.